Şeyiz müəllim, hər vaxtınız xeyir. İlk olaraq müsahibə verdiyiniz üçün təşəkkürlərimizi bildiririk. 2019-cu ildə Azərbaycan Olimpiya Yığması bir çox mötəbər yarışlarda iştirak etdi. Bunlardan Minsk 2019, 2-ci Avropa oyunları və Bakı 2019 Avropa Gənclər Olimpiya Festivalını xüsusi qeyd etmək lazımdır. Ümumilikdə qazanılmış nəticələri necə qiymətləndirirsiniz? Bilirsiniz, bu il, yəni 2019-cu il həqiqətən yarışlarla zəngin bir il oldu və iki tədbir eyni vaxta təxminən düşdü. Yəni, Minsk 2019 və Bakı 2019, Avropa oyunları və Avropa Gənclər Festivalı. Azərbaycan komandası hər iki məni, bu yarışda fəal iştirak etdi, böyük komanda ilə Minskdə və Bakıda da çıxış etdi və nəticələr də çox uğurlu oldu. Bilirsiniz ki, biz daim bu festivallarda iştirak edirik, 2 ildən bir keçirilir bu festivallar. Bizim bu vaxta kimi ən yüksək nəticəmiz, deməli, 6-cı yer olmuşdu Belqradda keçirilən festival zamanı. Bu dəfə isə Azərbaycan yığma komandası 4-cü yeri tutdu Avropa ölkələri arasında və mən hesab edirəm ki, bu çox gözəl nəticədir. Avropa oyunlarında da ilk onluqda oldu. Düzdür, Bakıda keçirilən Avropa oyunlarının zamanı biz 2-ci yeri tutmuşduq. Lakin ev sahibliyi bilirsiniz ki, tamam başqa şeydir. Və Minsk'da keçirilən Avropa oyunlarında yenə də ev sahibi Minsk Belarusiya komandası 2-ci yeri tutdu. Ümumiyyətlə isə hər iki çıxış məncə çox qədər uğurlu oldu. Və biz bu oyunlarda bir daha gördük ki, Azərbaycan idmançıları deməli, olimpiya oyunlarına hazırlıq müddətində çox ciddi və fəal olmuşlar. Çingiz müəllim, bu il Milli Olimpiya Komitəsi bir çox layihələrlə yanaşı 2 il miqyaslı proqram həyata keçirdi. Bunlardan OSEP kimi tanınan olimpiya mədəniyyəti və təhsil proqramı unikallığına görə xüsusilə seçilir. Azərbaycan gəncliyinə qazandırdığı dəyərlərdən nə deyə bilərsiniz? Bu, mən belə deyərdim ki, təkcə Azərbaycan gəncliyinə qazandırmayıb. Bu, Avropa Gənclərin Olimpiya Festivali çərçivəsində ilk dəfə keçirilən bir tədbir olub və buna bütün Avropa ölkələri qoşulublar. Bilirsiniz ki, biz Bakıdan 49 məktəb seçmişdik, çünki bu oyunlarda 50 ölkə iştirak etməli idi. Və bu 49 məktəb həmin ölkələrlə əlaqə saxladılar, həmin ölkələrin məktəbləri ilə bunlar əlaqə saxladılar və Bakıda keçirilən son tədbir təkcə bu məktəblərin birgə keçirdiyi o nümayiş deyildi. Bu, eyni zamanda aylarla aparılan böyük bir məsuliyyətli iş idi və axırda əldə olan nəticələr çox gözəl oldu. Bütün Avropadan gələn nümayəndə heyətləri bu tədbiri çox yüksək qiymətləndirdilər və Azərbaycanda da mən deyərdim, məktəblər arasında, xüsusən Bakı məktəblər arasında böyük bir ajotaja səbəb olmuşdu və məktəblər çox böyük, mən deyərdim, bir yarışa sanki qoşulmuşdular, bir mübarizəyə qoşulmuşdular və hər bir məktəb bütün bacarıqlarını ortaya qoymuşdu. Yəni, onların arasında böyük bir rəqabət var idi və çox fərəhli haldır ki, bundan sonraki Avropa gənclərinin Olimpiya festivallarında bu ənənəni davam etdirmək niyyətindədirlər və 21-ci ildə Slovakiyada keçiriləcək bu oyunlarda, növbəti festivalda yenə də bu OSEP proqramını salınacaq və Slovakiya Olimpiya Komitəsinin nümayəndələri bizi ilə məsləhətləşmələr aparırlar və onlar da bu proqramı həyata keçirməyə çalışırlar. Çingiz müəllim, 2019-cu ildə siz Avropa Olimpiya Komitəsinin Olimpiya Oyunları Komissiyasının sədri seçildiniz. Komissiyanın 2019-cu ildəki fəaliyyəti və 2020-ci ilə olan planı haqqında bizə nə deyə bilərsiniz? Bilirsiniz, mən 2019-cu ilin sonunda bu komissiyanın demək olar ki, sədri seçildim və bu komissiya hələ toplanmayıb.
2020-ci ilin yanvarında Lozanna şəhərində komissiyanın ilk iclası olacaq. Deməli, yanvarın 17-sində. Artıq bu iclasın, komissiyanın iclasının proqramı da tərtib olunub. Nələr müzakirə olunacaqsa aydınlaşdırılıb. Bizim əsas 3 məsələni müzakirə edəcəyik bu oyunlarda. Birinci məsələ, bugün bütün dünyada yəni bu haqda danışılan Avropa idman modeli bir anlayışı var. Yəni Avropada idman başqa qitələrdən daha güclüdür. Çünki Olimpiya oyunlarında, yay oyunlarında medalların 50%-ni Avropa ölkələri qazanır. Qış Olimpiya oyunlarında isə medalların təxminən 70%-dən artıqını deməli Avropa ölkələri qazanır və bu onu sübut edir ki, Avropanın xüsusi modeli var. Yəni Avropada idmana münasibət biraz başqa ölkələrdən, Asiyadan və Afrikadan fərqlidir. Və bu modelin necə işlədiyini və bu modelin gələcəkdə başqa qitələrə necə tətbiq olunacağı haqqında müzakirələr gedəcək və biz bunu bir artıq formalaşmış model kimi Beynəlxalq Olimpiya Komitəsinə təqdim edəcəyik və Beynəlxalq Olimpiya Komitəsi bu Avropa modelinin başqa qitələrdə də yayılmasını dəstəkləyəcəkdir. Bu, müzakirə olunan ilk bir məsələlərdən biridir. İkinci məsələ, deməli, Beynəlxalq Olimpiya Komitəsinin nizamnaməsinin, belə deyək, 40-cı və 50-ci bəndləri var ki, bunlar Olimpiya oyunlarının keçirilməsində bəzi momentlərin, bəzi nüansların dəqiqləşdirilməsini tələb edir. Bu, reklamla əlaqədardır, media ilə əlaqədardır. Yəni, və bir çox ölkələrdə bu belə deyək, müddialara qarşı müəyyən narazılıqlar var. Ona görə biz bu 40-cı və 50-ci bəndləri müzakirə edəcəyik və bu bəndlərin Avropa üçün hansının daha səmərəli olduğunu və bu bəndlərin bundan sonra necə tətbiq olunacağını da müzakirə obyekti olacaqdır və əlbəttə ki, bir sıra cari məsələləri müzakirə edəcəyik və bu məsələlərin içində də yəqin ki, Avropa ölkələrinin Tokyo Olimpiyadasında iştirakında qarşıya çıxan problemləri də müzakirə edib Beynəlxalq Olimpiya Komitəsinə çatdıracaq. Cengiz müəllim, bu ilin idman yekunlarına dair mərasimdə cənab prezidentimizin çıxışı ilə bağlı hansı məqamları qeyd etmək istərdiniz? Çox sağ olun bu sualı verdiyinizə görə. Həqiqətən burada qeyd etməli məqamlar çoxdur. Cənab prezidentin çıxışı bir növ Azərbaycanda idmanın gələcəyinə çağırış kimi səsləndi. Cənab prezident bir neçə məsələləri bu öz çıxışında qeyd etdi və mən hesab edirəm ki, bunlar çox vaxtında deyilən bir məsələlərdir. Çünki onun qeyd etdiyi əsas məsələ idmanın kütləviliyi ilə əlaqədar bağlı bir məsələ idi. Bu təkcə Azərbaycanda böyük idmanın inkişafına təsir göstərən, onu davam etdirən, onu inkişaf etdirən məsələ deyil. Bu, eyni zamanda ümumiyyətlə xalqın sağlamlığı ilə bağlı bir problemdir və cənab prezident hətta öz misalında dedi ki, mən gündə hər gün idmanla məşğul oluram və bunun müsbət təsirini də özümdə hiss eləyirəm. Əlbəttə ki, Azərbaycanda idmanın kütləviliyi hələ də bir problem kimi qalır. Biz böyük idmanı yüksək səviyyələrə gətirib çıxarmışıq. Biz beynəlxalq yarışlarda, olimpiya oyunlarında, dünya çempionatlarında böyük qələbələr əldə edirik. Amma idmanın kütləviliyi istənilən dərəcədə deyil. Həm heç kimə sir deyil ki, bizim əsas idmançılarımız ancaq Bakıda yetişirlər. Bakı şəraitində böyük idmanla mümkün, məşğul olmaq mümkündür. Bir çox regionlarda isə bunun qarşısını alan xüsusi səbəblər var və bu səbəblərdən də ən böyüyünü, ən yaxşısını, belə əhəmiyyətlisini cənab prezident qeyd etdi. O dedi ki, biz rayonlarda olimpiya kompleksləri tikirik, onları bütün rayonlarda demək olar ki, bu komplekslər inşa olunub, olmayan rayonlarda da bu yaxın illərdə inşa olacaq.
Amma bu həmin problemləri həll etmir. Çünki bu rayon mərkəzlərində olan komplekslərdir, idman qurğularıdır. Lakin kəndlərdə və xüsusilə ucqar kəndlərdə bu işi görmək mümkün deyil. Ona görə idmanın kütləviyini artırmaq üçün və ucqar kəndlərdə olan gənclərin idmana cəlb edilməsi üçün xüsusi proqramlar hazırlanmalıdır, xüsusi işlər görülməlidir və Cənab Prezident dedi ki, mən təkliflər gözləyirəm. Əlbəttə ki, Milli Olimpiya Komissiyası da, Gənclər İdman Nazirliyi də bu təklifləri hazırlayıb Cənab Prezidentə təqdim edəcəkdir və biz çalışmalıyıq ki, kütləvilik Azərbaycanda həqiqətən bir belə deyək də, ümummilli səviyyəyə gəlib çıxsın. Eyni zamanda fikir verdinizsə, Cənab Prezident bizim tanınmış idmançıları, Olimpiya çempionlarını, dünya çempionlarını bu işdə fəal iştirak etməyə çağırdı. Çünki həqiqətən idmanın təbliğatına ehtiyac var. Xüsusilə bizim bir sıra bölgələrdə ümumiyyətlə idmanla məşğul olanlar azdır. Ümumiyyətlə idmana münasibət çox da yaxşı deyil. Buna görə biz artıq bu haqda düşünürük ki, biz öz tanınmış idmançılarımızı, xüsusilə qadın idmançılarımızı rayonlara göndərək, görüşlər keçirək və gənclərin yeni yetmələrin idmana cəlb olunmasını təmin edək. Mən niyə qadın idmançılarını dedim? Çünki bilirsiniz ki, rayonlarda az çox oğlanlar idmanla məşğul olur, amma qızların idmanla məşğul olması çox nadir hallarda olur, çox az olur. Ona görə biz bizim Olimpiya çempionlarımızı, dünya çempionlarımızı, Avropa çempionlarımızı, mükafatçılarını bir növ Azərbaycan idmanının səfirləri səviyyəsində bütün rayonlara, bütün kəndlərə göndərmək istəyirik. İstəyirik ki, bizdə əhali də görsün ki, idmanla məşğul olan bir qız necə nailiyyətlərə nail ola bilir və onun həyat tərzi necədir, həyat səviyyəsi necədir. Və mən hesab edirəm ki, bunun güclü təsiri olacaqdır. Çingiz müəllim, qarşıdan gələn 2020-ci il bildiyiniz kimi Olimpiya ilidir və Azərbaycan Olimpiya yığması öz gücünü Tokyo 2020 Olimpiya oyunlarında sınayacaq. Yığmamızdan olan gözləntiləriniz nələrdir? Bizim gözləntilərimiz nələr olub? Biz həmişə idmançılardan uğur gözləyirik, idmançılarımızdan qələbələr gözləyirik. Biz gözləyirik ki, bizim bayrağımız dalğalansın, biz gözləyirik ki, bizim himnimiz səslənsin. Amma mən sizə deyim ki, bir çox hallarda bu Olimpiya oyunları, Tokyoda keçirilən Olimpiya oyunları bizim idmançılar üçün ən çətin Olimpiya oyunlarından biri olacaqdır. Birincisi, ona görə ki, Yaponiya idmançıları çox ciddi hazırlaşırlar bu oyunlara və bizim bir çox idman növlərində məhz onlar bizim rəqiblərimiz olacaq. İstər cüdoda, bilirsiniz ki, əsas rəqiblərimiz onlardır. Güləşdə, xüsusilə qadın güləşində onlar bizim əsas rəqiblərimizdir. Və buna görə də bu oyunlara biz daha ciddi hazırlaşmalıyıq. Daha çox, belə deyək, lisensiya qazanmalıyıq. Amma bu lisensiyaların da sayını biz indidən müəyyənləşdirə bilmirik. Çünki müəyyən problemlər var. Bu problemlərdən biri əlbəttə ki, boksdakı olan problemdir. Hələ də axıraca məlum deyil, aydın deyil ki, boksda bu lisensiya turnirləri necə keçiriləcək, seçim necə olacaq. Amma biz ümid edirik ki, bizim boksçular da bu turnirlərdə yaxşı nəticə göstərib Tokyo Olimpiadasına lisensiya qazana biləcəklər. Eyni zamanda bizim müsbət cəhətlərdən biri odur ki, bu oyunlara karate idman növü salınıb və bizim güclü karateçilərimiz var. Bugün İstər Rafael, istər Irina yüksək reytingə malik idmançılardır və onlardan da biz medal gözləyirik. Amma yenə də onların rəqibləri əsasən Yaponlar olacaq. Ona görə orada da çox asan olmayacaq. Başqa şey deyə bilərəm ki, yəni bizdə
bir çox idman növlərində artıq lisensiyalar qazanılıb və bizi sevindirir ki, gimnastikada bizdə çoxlu lisensiya var. Yəni, istər bədii gimnastikada tam heyətlə demək olar ki, biz çıxış edirik, bir idmançımız və komandamız. İdman gimnastikasında da bizim nümayəndələr var. Artıq ilk dəfə olaraq bizim velosiped sürənimiz olimpiya oyunlarına lisensiya qazanıb və bu bizim milli kadrdır, belə deyək. Bizdə lisensiyalar olub, amma gəlmə idmançılar çox vaxt olub. Bizim atletlərimiz bu olimpiyada, mən deyərdim ki, ilk dəfədir ki, təkcə iştirak etmək üçün getməyəcəklər. Yəni, onlar medallar uğrunda mübarizə aparacaqlar. Biz hələ dəqiq bilmirik, 3 nəfər, 4 nəfər idmançımız olacaq, amma olacaq. Və onlar da ən azı olimpiya oyunlarının final mərhələsində çıxış edə biləcəklər. Biz ki, atletikada bir final mərhələyə düşmək özü çox böyük problemdir. Çətin bir vəzifədir, amma mən inanıram ki, onlar bu işdə bacaracaqlar və nailiyyətlərimiz olacaq bu işdə də. Ümumiyyətlə isə hazırlıq gedir, davam edir. Əsas lisensiya turnirləri hələ qabaqdadır. Bilirsiniz ki, iki cür lisensiya qazanmaq mümkündür. Bir reyting vasitəsilə, bir də turnirlərdə qalib olmaq vasitəsilə. Reytingli idman növlərində, məsələn, judoda bizim idmançılarımızın bir çoxu artıq, belə deyək, reytingdə yüksək yerlərdədirlər və onların olimpiyadaya getmək şansları çox böyükdür. Biz başqa turnirlər olan idman növlərində də, məsələn, güləşdə olacaq, boksda olacaq. Burada da bizim idmançılarımız indi hal-hazırda ciddi hazırlaşırlar. Çingiz müəllim, 2020-ci ildə izləyicilərimizə nə arzu etmək istəyərdiniz? İzləyicilərə bu yeni il ərəfəsində mən ancaq təbrik etmək istəyərdim. Bütün Azərbaycan idman sevərlərini, bizim izləyicilərimizi, ümumiyyətlə bütün Azərbaycan xalqını, dünya Azərbaycanlıların həmrəyli günü və yeni il münasibəti ilə təbrik etmək istəyirəm. Onlara əsasən can sağlığı arzu etmək istəyirəm. Çünki bizim də məqsədimiz sağlam millət yetişdirməkdir. Yəni, bunu cənab prezident də öz çıxışında dedi. Bizim üçün əhalinin və ilk növbədə gənclərin sağlam olması çox vacibdir və buna görə də mən hamıya sağlamlıq arzulayıram. Arzulayıram ki, olimpiyadadan üzə açıq qayıdaq, insanları, idman sevərləri, xalqımızı sevindirək. Arzu edirəm ki, bizim millətin, xalqımızın ən böyük problemi olan Qarabağ problemi yeni ildə həll olunsun. Amin. Bu qədər. Çingiz müəllim, çox sağ olun. Sizi görməyə daim şadıq. Sağ olun. Və imkandan istifadə edərək qarşına gələn bayram münasibəti ilə sizi təbrik edirik. Çox sağ olun.